İyun ayının 26'sı Haçqabur rayonunun ziyalısı, publisist, redaktor, tərcüməçi, uzun illər müəllim, rayon tarix diyarşünaslıq muzeyinin direktoru, hazırda Haçqabur rayon Heydər Əliyev mərkəzinin baş fond mühafizəsi işləmiş Məhəmməd Hüseynoğlu İsayevin 65 yaşı tamam olur. O, 1957-ci ildə Haçqabur şəhərində İsti yay günlərinin birində ziyalı ailəsində dünyaya gəlmişdir. Atası Hüseyin İsayev, Hüseyin Layiq, pedagog, publisist, şair olmuşdur. Məhəmməd İsayev 1964-cü ildə Haçqabur 10 nömrəli natamam, daha sonra 9 nömrəli tam orta dəmir yol məktəblərində oxumuş, 1974-cü ildə məktəbi bitirmişdir. 1980-1985-ci illərdə Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsində əyani ali təhsil almışdır. 1985-1992-ci illərdə Sabirabad və Haçqabur rayonlarının kənd orta məktəblərində Azərbaycan dili və ədəbiyyatı müəllimi vəzifəsində işləmişdir. 1978-1980 və 1995-2003-cü illərdə Əli Bayramlı Dövlət Rayon Elektrik Stansiyasında elektrik çilingəri vəzifəsində çalışmışdır. 2003-cü ildən bu günə kimi mədəniyyət sahəsində əvvəlcə rayon tarix diyarşünaslıq muzeyində kiçik elmi işçi, baş fond mühafizi və direktor, sonra isə Haçqabur rayon Heydər Əliyev mərkəzində baş fond mühafizi vəzifəsində işləmişdir. 2010-cu ildən Müstəqil Mədəniyyət qazeti Mədəni İrsin redaktorudur. Nəşr olunmuş 25 kitabın Rusçadan Azərbaycancaya tərcüməçisi və redaktoru, ondan artıq kitabın, o cümlədən 7 şeir kitabının redaktoru olmuşdur. Çoxsaylı publisistik məqalələri Yerli Haçqabur və Mədəni İrs qazetlərində və Mərkəzi Mədəniyyət Mətbuatında, eləcə də İmpuls qazetində və Alatoran jurnalında dərc olunmuşdur. Ailəlidir, 4 qız atasıdır. Məhəmməd müəllimi çoxsaylı mədəniyyət işçiləri adından 65 illik yubileyi münasibəti ilə təbrik edir, ona uzun ömür, can sağlığı, yaradıcılıq uğurları arzulayırıq.